Salam əziz tələbələr, mən Pərviz müəllim, bugün sizinlə mövcud sınıq imtihanı, alt imtihanının suallarının izahını verəcəm. Keçək suallara. Birinci sualımızda arzılıq mövzusuna aiddir. Deyir ki, arzılığın növbəti həddini müəyyən edin. 2, 6, 15, 34, 73, 152 və 311. Bu ədədlər arasında mən necə görürsünüz ki, bu ədədlər hamısı bir-bir artan ədədlərdir, yəni burada nəsə bir artan arzılığımız var. İndi buradakı arzılığımız necə qurulub? 2-dən 6-ya keçəndə mən 2-dən 6-ı necə keçə bilərəm? 2-ni, yəni burada aşağıda yazın, 2, 15, 73, daha doğrusu 15, 34, 73, 152 və 311. İndi mən bu arzılığımda ədədlərimi 2-dən 6-ya mən necə keçə bilərəm? Vuraram 2-yə, üzərinə 2 gələrəm. 6-dan 15-ə vuraram 2-yə, üzərinə 3 gələrəm. 15-dən 34-ə vuraram 2-yə, üzərinə 4 gələrəm. 34-dən 73-ə vuraram 2-yə, üzərinə 5 gələrəm. 73-dən 152-yə vuraram 2-yə, üzərinə 6 gələrəm. Və 152-dən 311-ə isə vuraram 2-yə, üzərinə 7 gələrəm. İndi mən burada isə vurmalıyam 2-yə, üzərinə 8 gəlməliyəm. 311-i 2-yə vuranda alıram 612, üzərinə də 8 gələndə edəcək 620. Daha doğrusu 622, 622-nin üzərinə 8 gələndə eləyəcəm 630. Deməli, mənim doğru cavabım 630 A variantı. Keçir ikinci suala. İkinci sırada deyir ki, birinci və ikinci sıralı arzılıqlar arasındakı əlaqə üçüncü və dördüncü arzılıqlar arasında mövcuddur. Buna uyğun olaraq dördüncü sıraya uyğun olan arzılığı müəyyən edin. Görürsünüz ki, burada rombomun içərisində 4 hissə var. 6 bucağının içərisində heç hissə yoxdur, 8 bucağının içərisində 8 hissə var, 5 bucağının içərisində heç bir hissə yoxdur və 4 bucağının altında 16 verib, 6 bucağının altında kök altında 6, 8 bucağının içərisində 64 və 5 bucağının altında isə kök altında 5 verib. Deməli, burada nə edib? Görürsünüz ki, kök 6 bucağının və 5 bucağının içərisində heç bir hissə olmadığından altında kök altında 6 verib və kök altında 5 verib. Deməli, mənim fiqurum kəsiklərə bölünməyibsə, bunu kökə salıb. Onda mən də burada hissələrimdə, ikinci və dördüncü fiqurlarımda onları mən kökə salmalıyam. Kökə salanda bu olacaq kök altında 5, bu olacaq isə kök altında 8, o da həm də 2 kök altında 2 deməkdir. Amma romb və 8 bucaqlıda görürsünüz ki, rombun içərisində 4 hissə var və özündə 4 tərəfi var. 4-ü vurub öz tərəfinin sayını alıb 16. 8 tərəfinin də fiqurun içərisində 8 hissə olduğu üçün də 8-i 8-ə vurub yazıb 64. İndi mən də burada 6 bucaqlının içərisində 4 hissəm olduğu üçün 6-nı 4-ə vuracam, alacam 24 və 4 bucaqlının içərisində 2 hissə olduğu üçün, daha doğrusu rombun içərisində 2 hissə olduğu üçün 4-ü də vuracam 2, eləyəcək 8. 24 kök altında 5, 8, 2 kök altında 2. O da mənim doğru cavabım olacaq D variantı. Keçirik 3-cü suala. Deyir ki, ağ və qara 6 bucaqlılardan ibarət 6 bucaqlardan istifadə edilərək aşağıda kimi bir görüntü əldə edilmişdir. Bu görüntüdə 51 ədəd qara 6 bucaq varsa, ağ 6 bucaqlı neçə dənədir? Görürsünüz ki, burada mənim bir qara fiqurumun, daha doğrusu qara 6 bucaqlının ətrafında 6 dənə, 1, 2, 3, 4, 5, 6 dənə ağım var. Sonra keçirəm bu qaranın ətrafında da 1, 2, 3, 4, 5, 6 dənə varımda, amma 2 dənəsi ortaqdır. Yenə bu bir qaranın fiqura keçəndə görürsünüz ki, burada 2 dənəsi yenə ortaqdır bu şəkildə. Onda mən necə, bu hissəni mən necə sağa götürə bilərəm? Mən buranı bu formada bölərəkdən, hər bir fiquru, baxın, beləsinə bölərəkdən, görəcəm ki, bir qara 6 bucaqlıya 4 dənə ağ 6 bucaqlı düşür və 2 dənəsi isə kənarda qalır. İndi mənim 51 dənə qara 6 bucağım varsa, onda nə edirəm? 51-i vuraram 4-ə, eləyər 204. 204 dənə mənim hələ bunun 6 bucağı, ağ 6 bucağım var. Əvvəlində də 2 dənə olduğu üçün 204-ün üzərinə 2 gələrəm, eləyər 206. Mənim doğru cavabım, yəni 51 dənə qara 6 bucağım varsa, burada nöqtələr sonsuz qoyulduğu üçün, onda deməli, bu həmin 6 bucağının ətrafında da 206 dənə ağ 6 bucaqlı var, o da B variantı. Sonra keçirik 4-cü suala. Deyir ki, qanunluğunluğu müəyyən edin və M əvəzinə uyğun olan ədədi tapın.
A smaylik B, 2 A minus 3 B'dir. A smaylik M bərabərdir. M smaylik 5'e bərabərsə deyir, M müəyyən edək. İndi burada bildiyimiz kimi aşkar operatordur. Və operatorumuzda verilmiş qiymətləri yerinə yazıq. Yəni A'nın yerinə 10 yazıram, B'nin yerinə M yazıram. A'nın yerinə 10 yazsam, 2 vur 10 çıxılsın. B'nin yerinə M yazsam, 3 vur M bərabərdir. Burada A'nın yerinə yenidən M yazıram, olur 2 M çıxılsın. B'nin yerinə də 5 yazanda olur 3 vur 5. Onda belə çıxır ki, 20 minus 3 M bərabərdir 2 M minus 15'ə, 2 M minus 15'ə. Bu 5 M'i mən bu üzə keçirsəm, 3 M'i bu üzə tərəfə keçirsəm, 15 M'i də bu tərəfə keçirsəm, olacaq nə? 35 bərabərdir 5 M'ə, M də bərabərdir 7. Yəni, doğru cavabım mənim M 7 olanda bu qiymət ödənir. Doğru cavab C variantı. Keçirəm 5-ci sual. 5-ci sualda deyir ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi bu sual şifrələr mövzusuna aiddir. Və burada görürsünüz ki, hər bir söz 3 hecalıdır və şifrələrdə ona uyğun şifrələr isə 3 dənə verib. Deməli, burada hər bir hecanı bir rəqəmlə şifrələyib. İndi mən nə edirəm? Fətəli sözün məndən şifrəsini istəyirsəm, fətəli, tərəzi, məzəli, təməli və zirəli. Bunların görürsünüz ki, 3 sözün, daha doğrusu 4 sözün. 4 sözün sonu li ilə bitir. Deməli, mənim 4 dənə eyni şifrə ilə bitən kodum olmalıdır. Onda görürsünüz ki, 546, 186, 476 və 796 hər birinin sonu li ilə bitir. Deməli, mənim li 6-dır. Yəni, li daha doğrusu hecam 6-dır. İndi baxıram. Sonra mən əvvəllərə baxıram. Əvvəllərdə də görürəm ki, fədən başlayan bir sözüm var. Tə ilə, mə ilə, tə ilə və zi ilə. Tə ilə başlayan varsa, onda 2 dənə deməli tə varımdır. 2 dənə tə varımdırsa, mənim belə çıxı ki, eyni şifrəmləndir. 2 dənə varımda eyni şifrəlilər hansılardır? 481 və 476, yəni eyni şifrə ilə başlayanlar. Deməli, burada məndə təni. Təni 4-dən şifrələmişəm. Təni 4-dən şifrələmişəmsə, fətəli sözündə orta şifrəsi 4 olmalıdır. Və mən də baxıram tez şifrələrimə. İkinci şifrəsi 4, üçüncü şifrəsi 6 olan bir dənə 546 var. Ona görə doğru cavabım olacaq 546 B variantı. Keçirik 6-cı suala. 6-cı sualda deyir ki, K, L, M bir-birindən və 0-dan fərqli rəqəmlərdir. M-i tapın. Gördüyünüz kimi... KK-nı vurub KK-ya alıb LMK, LMK və bunları toplayıb 30 LK alıb, yəni 3000 LK alıb. Bildiyiniz kimi, ədədi görürsünüz ki, burada KK-nı vurub K-ya LMK alıb. Bildiyiniz kimi, sonu eyni olan ədədləri bir-birinə vuranda və sonunda da həmin ədəd alınırsa, bu ədədlər üçün ancaq ya 11 ola bilər, ya 55 ola bilər, ya 66 ola bilər. Çünki 1-i 1-ə vuranda axırı 121-lə bitir, yəni 1-lə bitir, 5-i 5-ə vuranda 25-lə bitir, 6-nı da 6-ya vuranda 36, yəni 6 ilə bitir. Deməli, ya bura KK 11 olmalıdır, ya 55 olmalıdır, ya 66 olmalıdır. 11 ola bilməz, çünki mən 11-i 11-ə vursam, eləyəcək 121 və məndə də burada 3000-dən yuxarı belə də danıb. Ona görə, yəni 11 ola bilməz. İndi 55, 55-i mən 55-ə vura biləndə, bəli, 3000-ə yaxın, 3000 ədədi alına bilər. Amma 66-nı 66-ya da vuranda yoldaşlar. 66-nı da 66-ya vuranda 3600-dən böyük bir ədəd alınır. Amma məndə burada 3000 LK verib. Deməli, 66 da doğru deyil. Mənim doğru cavabım 55-dir. Yəni, KK 55 olanda, 55-i 55-ə vursaq. Alıram 55-i 5-ə vuranda, alıram 275, 275-in də üzərinə yenidən 275 gəlirəm, eləyir 5, 2, 0, 1 yadda 3, 3025. Deməli, mənim burada M hansı ədəd oldu? 7, M bərabərdir 7, yəni doğru cavabım 7, D variantı. İndi keçirik 7-ci suala. 7-ci sualda deyir ki, anaqramı həll edin, analogiya uyğun olan düzgün variantı seçin. Gördüyünüz kimi, verib burada birinci sözdə gövdə, budaq, yarpaq. Gövdə, budaq və yarpaq. Yəni necə? Burada yarpaq budağın üzərində olur, budaq da gövdənin üzərində olur. İndi mən də bu bir-birinə daxil olan analogiya əsaslanaraq bunları baxıram. Dırnaq bədəndə olur, bədən insanda olur. Burada məntiqə əlaqəm doğru deyil. Quş lələkdə olur, yelkəndə olur. Burada da heç bir məntiqə əlaqəm yoxdur. Barmaq qolda olur, qolda bədəndə olur. Bəli, bu doğrudur.
Hekayə vərəqdə olur, kitabda olur, bu da səhvdir. Fincan şüşədə olur, dəmirdəndir, xeyir. Deməli, onda mənim doğru cavabım olacaq, ancaq C variantı. 8-ci sualda deyir ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. 231-dən 7 alıb, 425-dən 11, 714-dən 3, 349-dan sual işarəsi. 231-dən 7-ni mən necə ala bilərim, dostlar? 231-dən yazaram 2 üstü 3, çıx 1, eləyər 7. 4 üstü 2, çıx 5, eləyər 11. 7 üstü 1, çıx 4, bərabərdir 3. Və 3 üstü 4, çıx 9, eləyər 72. Y variantı. Doğru cavabım Y. 19-cu sualda isə, 9-cu sualda isə deyir ki, qanunluğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi burada fiqur ədəd bölməsinə aiddir. Burada dediyimiz kimi ədədlər ya qarşı-qarşıya əlaqəli olmalıdır, ya da saat əqrəbi istiqamətində. Saat əqrəbi istiqamətində 13, 17, 11, 10, 41, 51, 37 müəyyən bir əlaqə yoxdur. Amma qarşı-qarşıya bəli, müəyyən bir əlaqə var. 13-dən 41-i mən necə ala bilərəm? 13-dən 41-i o şəkildə ala bilərəm ki, vuraram 3-ə, üzərinə 2 gələrəm. 17-dən 54-ə alaram, vuraram 3-ə, üzərinə 3 gələrəm. Burada 11-dən 37-ni vuraram 3-ə, üzərinə 4 gələrəm. Yəni 37-ni alaram. Sonra indi 10-dan bəs buranı eləməliyəm, vurmalıyam 3-ə, üzərinə 5 gəlməliyəm. O da eləyəcək doğru cavab 35 C variantı. Keçirik 10-cu suala. 10-cu suala deyək ki, qanunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. X operator Y-i verib, mənfi 2 vurulsun Y operator X, bir üst 2 Y. Y operator X-i də verib ki, 3 Y minus 2 X. 4 operator 3 istəyir. 4 operator 3 istəyirsə, o da bərabərdir. X-in yerinə 4 yazıram, Y-in yerinə 3 yazıram. Onda nə olur? Mənfi 2 vurulsun 3 smalik 3 smalik 3 smalik 4 plus 2 vur Y, yəni 6. O da bərabərdir. Y smalik X-im də necə idi? Birinci tərəfi 3-ə vururdum, ikinci tərəfi 4-ə, 2-ə vurub çıxırdım. Yəni yazılsın, mənfi 2 vurulsun. 3 vurulsun 3, çıxılsın 2 vurulsun 4. O da eləyəcək, bərabərdir. Mənfi 2 vurulsun 1, plus 6-ım var idi burada, mənim yadımdan çıxıb. Mənfi 2 vur 1, plus 6, eləyəcək 4. 4 doğru cavabım Y variantı. İndi isə baxırıq burada 11-ci suala. Deyir ki, verilmiş 4 bucaqlı prizmanın düzgün açılış formasını müəyyən edin. Gördüyünüz kimi burada C üzü qarşıya olanda A və B yanaşı olur, D üzü qarşıda olanda isə Y, F qarşı olur. Və görürsünüz ki, yuxarıda C-ni verib və D-ni verib, A-ni burada verib, birinci, ikinci və üçüncü üzdə nə ola bilər, onu məndən soruşur. İndi bildiyiniz kimi görürsünüz ki, burada Y və F yanaşıdır, yəni Y, F birləşib bir-birinə, deməli, birinci ya Y ya F olmalıdır, ya da burada üçüncüdə Y olmalıdır, birinci də Y olmalıdır ki, bunlar yanaşıb birləşsinlər. Ondan da əlavə A və B yanaşıb birləşiblərsə, A və B paralel gələ bilməzlər. Yəni, mən burada B-ni yaza bilmərəm, birinci B-ni yaza bilmərəm. Birinci B olan cavablarım çıxır, yəni A mənim səhvdir, Y səhvdir. Çünki B-ni mən burada yazsam, B ilə A qarşı paralel üzlər olacaq. Amma mənə burada onları bitişib verib. Deməli, o yazırışım səhvdir mənim. Ondan da əlavə, görürsünüz ki, burada Y və F-i yanaşı verib. Deməli, Y F-i yanaşı veriblərsə, Y, F ya burada ikisi yanaşı gəlməlidir, ya da biri burada gəlib, biri burada gəlməlidir. Və bir dənə nəzərə almalısınız ki, B, A yanaşı gəlməlidirlər. İndi, mən burada görürsünüz ki, Y-nin qarşısında F durub. Yəni, Y-nin qarşısında F-in arxası durub, birləşən üzvündə. Bir dənə fikriniz orada olsun, Y-nin qarşısında F-in arxası durub. İndi mən də baxıram bura. Birinciyə əgər Y desəm, ikinciyə F desəm. İndi mən bunları birləşdirəndə bu şəkilim alınmayacaq. Amma ki, mən burada F-i bura yazıb, Y-ni bura yazsam və B-ni bura yazsam. Daha doğrusu belə deyim. F-i mən bura yazıb, F-i bura yazıb.
Y-ni bura yazsam və B-ni bura yazsam, bu Y-nin birləşən yeri gəlib F-in arxasında olacaq. Yəni Y-nin qabaq hissəsi gəlib F-in qarşısında olacaq və B ilə A-da yanaşı olacaq. Çünki mən bu şəkli yuxarı qaldıranda görəcəksiniz ki, A və B bir-birinə yanaşı birləşiblər. O səbəbdən doğru cavabım alacaq ancaq C variantı. Mən burada indi deməli belə D variantını götürə bilmirəm o səbəbdən ki, F ilə Y, çünki F-in baxın Y-nin qarşısında nə olmalıdır? F olmalıdır, amma burada səhvdir, yəni D variantı ona görə səhvdir. Və B variantında isə A ilə B-nin vəziyyətinə görə B variantı səhvdir. Bir dənə doğru cavabım qalır ancaq C variantı. 12-ci sualda deyir ki, 3x3 ölçülü kvadratın damalarına 1, 2, 9 ədədləri yazılıb. Ortaq ədədlər olan damalarda yazılan ədədləri qonşu ədədlərə adlandıracaq. Yəni, misal üçün, mən burada bura müəyyən bir ədəd yazıramsa, onun ortaq ədədləri 1 bu, 1 bu, 1 bu, 1 bu, 1 budur. İndi deyir ki, məlumdur ki, bu kvadratın künc damalarında 1, 2, 3, 4 yazılıb və 9 ilə qonşu ədədlərinin cəmi 15-ə bərabərdir. Yəni, burada müəyyən bir xanaların birində, bu 5 xananın birində mən 9-u yazsam, orada 9-la, belə deyim də, qonşu ədədlərin cəmi 15 eləməlidir. Mən 9-u bura yazsam, yerdə 1, 2, 3, 4, 5-dən ədədləri bura yazım. Mən 1-i, 2-ni, 3-ü, 4-ü istifadə eləmişəm. Əgər 9-u mən mərkəzə yazsam, 9-u mən mərkəzə yazsam, onda nə olacaq? 9-u bura yazan kimi belə çıxır ki, kənarında 4 dənə ədədin rəqəmi cəmi 15 eləməlidir. Amma 9-u mən bura yazsam, yerdə 4 ədədim qalır, bu ədədlərin cəmi isə 15, bu da 11, 26 eləyir. Amma mən 9-u bura yazsam, 3-ün üstünə 4 gələcəm, eləyəcək 7, burada 8 yazsam, burada 8 yazsam, obşu qonşu ədədlərin cəmi 15 eləyəcək, yəni 8 plus 3 plus 4, yəni eləyəcək 15. İndi 8-i mən bura yazandan sonra digər ədədləri də istənilən şəkildə mən bura yazsam, yəni 5-i bura, 6-nı bura, 7-ni bura yazsam, 8 ilə qonşu olanlar bir dənə 9-dur, bir dənə 5-dir, bir dənə 6-dır və bir dənə də 7-dir. 9-u bu ədədləri toplasam, 9 üstə gəl 5, üstə gəl 6, üstə gəl 7 eləyəcək 13 plus 14, 27. 27 Y variantı. İndi keçirik 13-cü suala. 13-cü sual çox gözəl sualdır. Bir fiqur ədədlər, daha doğrusu fiqur ardıcıllığına aid bir sualdır. Deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Gördüyünüz kimi bu şəkil sonra bu belə bu şəkil olub, sonra bura olub, sonra bura olub. İndi görürsünüz ki, burada mənim oxum bur demiş və bu şəkildən gəlib keçib bura. Deməli, oxum mənim 2 dənə belə saat əqrəbinin əksi istiqamətində hərəkət edib. Misal üçün ağ nöqtəm bur demiş, 2 dənə hərəkət edib gəlib bura formada. Qara nöqtəm bur demiş, 2 dənə hərəkət edib, yəni 1 2, 3-cü də gəlib bura, yəni bunu burada çəkək, tam belə rahat. Baxın, birə. Yəni, ox bur demiş, gəlib oradan bura gəlib, sonra ağ nöqtən bur demiş, gəlib bura, yəni 2 dənə gətirib, qara nöqtən bur demiş, gəlib bura və bu x-im, görürsünüz ki, burada çox maraqlı bir hissə var. Bu x-im bur demiş, bu hərəkət eləsə, gəlib burada oxun yerində olmalıdır. Amma mənim şəklim burada alındığı üçün, x-in yerində də bir fiqur olmadığı üçün, o həmin x boş qalan yerə mən götürəm, ulduz yazıram. O səbəbdən ki, çünki x bura düşür və mənə bura yazmamı ehtiyac yoxdur. Çünki mən bu şəkilimi burada istəyirəm. Ona görə, yəni mən x-imin yerinə yazıram burada ulduz. Sonra burada da təzdən oxum yenə 2 dənə hərəkət edib. Daha doğrusu belə eləsə. Oxum 2 dənə hərəkət edib, yəni qalxıb yuxarı olub burada. İndi mən oxum buradadırsa, mən oxu. Baxın, oxum buradasa, belə fırradanda ki, 1, 2, 3-cü. Yəni, oxum burada olmalıdır mənim. Oxum burada olmalıdır. Sonra gəlirəm qara nöqtəmə. Qara nöqtəm buradadırsa, mən bunu fırradan kimi qara nöqtə gələcək bura. Ona görə mən bura qara nöqtə yazamayacağım. Yəni, mənim axtardığım fiqurun içərisində qara nöqtə olmamalıdır. Sonra ulduzum görür ki, buradadır. O, 2 dənə hərəkət eləsə, 1, 2, 3-cü. 3-cü də gəlməlidir bura. Onu deməli, ulduzum buradaymış. Ulduz burada olan
ulduz burada olan bir A, bir S də var, Y də yoxdur, D də yoxdur, A da yoxdur. Deməli A da çıxır, D də çıxır, Y də çıxır. Doğru cavab qalır S. İndi digərini tamamlayaq. X-ım. X-ım buradadır, X-ım da buradadır və 2 dənə hərəkət eləyəndə gələcək bura. Yəni X-ım burada yaranır və mənim burada olan hissəmi isə ağ nöqtə düşür. Çünki mənim qara nöqtəm burada hərəkət eləyəndə gəlir bura. Burada da mənim yerim olmadığı üçün onun yerini boş buraxıram və yerinə ağ nöqtəni, olmayan nöqtəni mən də yazıram. Ona görə doğru cavabım olur C variantı. Bu 14-cü sualda fiqur ardıcıllığına aid bir sualdır. Deyir ki, qanun uyğunluğunu müəyyən edin və sual işarəsinin yerinə uyğun gələn variantı seçin. Görürsünüz ki, bax burada qara, iki dənə qaralar, bir dənə hərəkət ediblər, keçiblər bura. Sonra görürsünüz ki, bu qaralar, buradakı olan qara təzədən çöldən daxil olub. Bu qara isə keçib bura, üçüncüyə keçib. Sonra təzədən bu ikisi də belə keçib. Bu şəkildə, yəni bu keçib bura, bu bura keçib, yəni hərəkətdir, bir tərəf hərəkətdir. İndi mən bunları bir dənə də belə hərəkət edən kimi biri burada olmalıdır, biri də burada olmalıdır. Deməli A ola bilməz, B ola bilməz, C ola bilər, D ola bilər, Y də çıxır. Bir dənə qaldı C və D. İndi baxın bozlara. Bozları görürsünüz ki, bozlar bir burdaymış, biri burdaymış. Onda belə olub hərəkətim deməli. Mənim bozlarım aşağı düşür amma. Bozlar aşağı düşür. Yəni bir dənə boz aşağı düşən kimi bu boz təzədən qayıdır buradan daxil olur. Və bu boz isə keçir mərkəzə. Bu formadadır. Yenə bu şəkildə də düşəcək aşağı. Buradan da düşəcək yenə aşağı. Və indi təzədən nə etməlidir? Buradan daxil olmalıdır. Buradan daxil olanda yuxarısında ulduz olmalıdır. Yəni boz olmalıdır. Və bu boz isə gəlməlidir bura. Bura gəlməlidir. Bura gələndə də olacaq D variantı. Sonra 15. Deyir ki, birinci iki söz arasında məntiqə rəqəsindən alınaraq analogiya uyğun olan, sual əvəzinə uyğun olan cütlüyü yazın. Görürsünüz ki, xloroplastı yaşıl verib, leykosit sual. Yəni, xloroplast bizim biologiyada var ki, yaşıl hüceyrələrdir. Amma leykositlər isə insanlarda olur, ağ qan hüceyrələri adlanır. Ağ qan hüceyrələridir. Bunu yəni yadınıza saxlayın. İnsanda yəni ümumiyyətlə qan hüceyrələri iki cürdür. Ağ qan hüceyrələri və qara qan hüceyrələri. Leykositlər isə ağ qan hüceyrələri adlanır. Ona görə doğru cavabım olacaq 16 B variantı. Keçirik 16-cı suala. 16-cı sualda deyir ki, aşağıdakı fiqurlardan hansı digərlərindən fərqlidir? Mən bu digərlərindən fərqlənmə bəzən fırladılmaya görə olur, amma bəzən isə fiqurun içərisindəki olan xətlərə görə olur. Mən burada siz özünüz baxsanız görəcəksiniz ki, fırladılmaya aid burada heç bir şey yoxdur. Amma burada fiqurun içərisindəki olan xətlərə görə düzəlmə var. Necədir xətlərə görə? Baxırsınız ki, bu üst papaq kimi olan fiqurun altına baxın. Bu içərisindəki yəni xətlər, yumrudan sonrakı qırağ xətlər bu papaq kimiyə toxunmur. Biri toxunur ancaq. B variantındakına da baxın. B variantındakında bu papaq kiminin bura olan bu xətlər var. Bu papaq kimlərin xətlərin biri ancaq buna daxil olur. Yəni biri buna toxunur, buradan kəsişir. C-də də buna baxın. Görəcəksiniz ki, burada bu xətt, bu xətt, bu xətt buna ancaq bir dənəfə toxunur. Yəni bir tərəfdən toxunur. D-də baxın, bura hissəyə baxın. Bu 2 3 bu 2 3 dənə hissə buna biri ancaq toxunur, yəni bu buradan toxunur, amma Y-də isə elədir. Y-də isə bu papaq kimi var. Bu papaq kimi də görürsünüz ki, 2 dənəsi toxunur. Biri bu, biri də bu. Ona görə mənim doğru cavabım Y-dir. 17-ci suala baxırıq. Deyir ki, qanun uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variant seçin. 5 və 2-dən 9 alıb, 1 3-dən 6, 7 0-dan 9, 2 1-dən sual işarəsi. 5 və 2-dən 9 mən necə ala bilərəm? 5-dən 2-ni toplayaram, üzərinə 2 gələrəm, eləyər 9. 1 ilə 3-ü toplayaram, üzərinə 2 gələrəm, eləyər 6. 7 ilə 0-ı toplayaram, üzərinə 2 gələrəm, eləyər 9. 2 ilə 1-i toplayaram, üzərinə 2 gələrəm, eləyər 5. Ona görə doğru cavabım olacaq C. Keçirik isə 18-ci suala. Deyir ki, qanun uyğunluğu müəyyən edin və sual işarəsinə uyğun olanı yazın. Gördüyünüz kimi bu fiqurla bu fiquru toplayıb, üçüncünü alıb. İndi məndən istəyir ki, bu ikinci fiqurun yerində hansı fiqurdur. İndi nə edirik? Mən birinci fiqurumu bunun üzərində çəkərək, hansılar yoxdur onu tamamlayıram. İndi gəlin bunun üzərində rəngləyək. Bunu belə rəngləsək, yəni bu fiqurum burada var, bu varımdır və sonra bu varımdır. Aha. Ondan sonra bu fiqur varımdır. Sonra baxın gördüyünüz kimi bu varımdır. Və bu varımdır. Aha.
Gördüyünüz kimi bu birinci şəkili burada çəkdim. İndi baxıram, yerdə qalanlar mənim ikinci fiqurumdur. Yerdə qalanlar ancaq C variantında düzgün gəlir. B-də doğru deyil. Çünki B-də burada mənim içəridə pirusum olmalı. Bu səhvdir, amma pirusu burada aşağıda verib. Burada da səhvdir. Burada da səhvdir, burada da səhvdir. Ona görə bir dənə ancaq C variantına doğru gəlir. 19-cu sualda deyir ki, işdirlənmiş hissənin sahəsini tapın. İşdirlənmiş hissənin sahəsini tapmaq üçün ən rahat yol mənim obşi fiqurumun sahəsini mən taparam. Obşi fiqurumun sahəsindən bu kənarındakı olan ağ hissələrin sahəsini çıxmaqla onun sahəsini tam rahat tapa bilərəm. Ağ hissələrin sahəsini mən necə tapıram? 1, 2, başlayıram bunu hesablamağa. 1, 2, 3, 4, 5, 6, 7. Gördüyünüz kimi burada oturacağı 7, hündürlüyü 2 olan üst bucaqdır. 7-ni mən, üst bucağın da sahəsi belədir. S bərabərdir, 2 də 1, AH. 7-ni vuraram 2-yə. S bərabərdir. 7 vur, 2 də 1 vur, 7. Vurusun hündürlüyü 2. O da eləyəcək neçə 7. Bura 7-dir. Burada da oturacağı 5-dir, hündürlüyü 2-dir. 5-i vuraram 2-yə, bölərəm ki, eləyər 5. Burada gördüyünüz kimi düz bucaq, üst bucaqdır, düz bucaq, üst bucaqdır isə S bərabərdir 2 də 1 AB. Yəni, katetlərin hasilinin yarısıdır. Bunun aşağı kateti 2-dir, yuxarı katet isə 3-dür. 2-ni vuraram 3-yə, bölərəm 2-yə, eləyər 3. Bura 3, deməli 3 imiş onda. İndi bura, görürsünüz ki, bu üst bucağın... Bu kateti 2-dir, bu kateti 2-dir. 2-ni vuraram 2-yə, bölərəm 2-yə, eləyər 2. Deməli, mənim buranın bu üst bucağın sahəsi 2 imiş. Keçirib bu düzlüyə bir sıraqa. Bunun burası 2-dir, burası 3-dir. 2-ni vuraram 3-yə, bölərəm 2-yə, eləyər 3. Və burada isə görürsünüz ki, bu üst bucağın sahəsi isə hündürlüyü 1-dir, oturacağı 4-dir. 1 vuraram 4-ə, bölərəm 2-yə, eləyər 2. Bu da 2. İndi mən obşi ağları toplayaram. 3 üstə gəl 2, üstə gəl 3, üstə gəl 2, üstə gəl 5, üstə gəl 7. Eləyər 8, 10, bu da toplasam 22. Mən obşi sahəmdən də, obşi sahəmdə 7 vur 7-dir, 7 vur 7, 49 eləyəcək. 49-dan da mən 22-ni çıxsam, qalacaq 27. 27 eləyəcək A variantı. İndi isə keçirik 20 və 21-ci sualların həllinə. Deyir ki, aşağıdakı mətnə əsasən 20-21-ci sualları həll edin. Şəkildə bir evin istifadə etdiyi su miqdarını metrə kub qaydasında göstərən bir su sayğacı verilmişdir. Bu sayğac hər xanasında 40 sıfırdan başlayaraq 9-a qədər getməklə, sonra solundakı rəqəmi 1 artıraraq təkrar öz xanasında 0 rəqəminə geri qayıtmaqdadır. Ancaq sayğac xətalı işləyir. Sayğacın ən sağındakı təkliklər xanasındakı təkliklər xanasındakı 3 rəqəminin yazılışı yaddan çıxmışdır. Yəni, mənim burada ancaq 9 dənə rəqəmim var. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yəni, bu 9 dənə, 10 dənə rəqəmindən ancaq 3 yoxdur burada. Deyir ki, digər xanalarda isə hər hansısa bir xəta yoxdur. Sol, burası soldur, burası sağdır. Deyir ki, 20-ci sual deyir ki, buna görə 0-0 göstərməkdə olan sayğac 108 metr kub su xərcləndiyində sayğac hansı rəqəmi göstərəcək? Yəni, mənim evimdə obşi 108 metr kub mən su işlətmişəm, amma sayğac indi nəyə göstərir? Bildiyiniz kimi, 0-0-dan başlayırsam, 1-10 arasında bu sayğacım mənim bir dəfə atacaq. Çünki, yəni 1-10 arasında mənim sayğacım 9 kub su işlədəcək. 10-20 arasında da 9 işlədəcək. Çünki sayanda 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. 9 və 10. Burada 3-ü işlətmir. Çünki deyək ki, 3 xanası yazılmıyor. Onda deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 dənə 9 kub su işlədir. Yəni, 1-10-luğumda mənim sayğacım 9 kub su işlədir. Əgər mənim sayğacım 108 kub su işlədibsə, onda mən nə edirəm? 108-i bölərəm 9-a. Eləyər 12, 12, buradan da 108-dən də 108 çıxarım, qalar 0. Yəni, mənim sayğacımda 12 dənə 10-luq qədər, yəni 12 vur 10 sayda, 12 vur 10 sayda o sayğacım yazmışdır. Yəni, 120 kub sayğac mənim
yazmışdı. Ondan əlavə necə baxmaq olar buna? Hər mən nəzərimdə saxlayıram ki, hər onluğumda mənim sayğacım 9 dənə yazırsa, birinci onluğumda, baxın, birinci onluğumda 9 litr, ikinci onluğumda 18, üçüncü onluğumda 27, bu şəkildə və gələcək ən axırı